Romalıların tiraniyaya meyilli hökmdara qarşı üsyanı nəticəsində Romada hökmdar, padşah hakimiyyəti devrildi. Romada respublika quruluşu yaradıldı. Lakin o, patrisilərin plebeylər üzərindən siyasi və iqtisadi ağalığını təmin etdiyi üçün öz aristokratik xarakterini qoruyub saxlamışdı. Plebeylərin hüquqsuzluğu respublika dövründə onların patrisilərə qarşı inadlı mübarizəsinə səbəb oldu. Patrisilər plebeylərə icazə vermirdilər. İzmat torpaqlarından istifadə etməyə, dövlətin idarə işində iştirak etməyə. Patris və plebeylərin mübarizəsi. Lakin patrisilər ordunun zəif olacağından ehtiyat edərək, plebeylərə güzəşdə getdilər. Beləliklə, Respublika dövründə patrisilər və plebeylər arasında 200 ildən çox, təxminən eramızdan əvvəl 509, eramızdan əvvəl 265-ci ilə qədər davam edən mübarizə nəticəsində plebeylər qalib gələrək aşağıdakı hüquqları qazandılar. Xalq tribunu seçmək eramızdan əvvəl 5-ci əsrin əvvəllərində. Borc əsarətindən bir daha düşməmək və vətəndaşların borca görə qurlar çevrilməməsi eramızdan əvvəl 4-cü əsrin sonları. Konsul vəzifəsi tutmaq və Romanın tam hüquqlu vətəndaşı olmaq. Xalq tribunu öldürmək Romada ən ağır cinayət sayılırdı. Beləliklə, Roma geniş işğalcı müharibələr aparmaq, dövlətin bütün qüvvələrini cəmləşdirmək, daxili münaqişələri nizamlamaq üçün plebeyləri tam hüquqlu vətəndaşlar kimi tanıdı. Hər bir Roma vətəndaş istənilən vəzifə tutmaq hüququ alması ilə Romada vətəndaş cəmiyyətinin formalaşması başa çatdı. Lakin vəzifəyə görə əvvəlki kimi əmək haqqı verilmədiyi üçün yoxsullar dövlət işlərində vəzifə tutmağa meyilli deyildilər. Qal tayfaların Romaya yürüşü. İtaliyanın şimalında yaşayan qal tayfaları Yunanlıların kelt, Romalıların isə qadlar adlandırdılar. Eramızdan əvvəl 390-cı ildə qal tayfaları Roma ordusunu məğlub edib, Roma şəhərinin Kapitol təpəsi üzərindəki qaladan başqa hər yeri tutaraq dağıtdılar. Qallar gecə ikən Kapitol təpəsinə dırmanarkən qazların səsi yatmış Roma sərkərlərini yuxudan ayıltdı. Beləliklə, qazlar Romanı xilas etdi ifadəsi yaranmış oldu. Qallar 300 kilogram qızıl almaq şərti ilə şəhəri tərk edəcəklərini bildirdilər. Bu zaman qalların başçısı öz qılıncını tərəzinin gözünə ataraq demişdir, bu məğlubların bəlasıdır. İtaliyanın Roma tərəfindən işğalı, Pun müharibələri, eramızdan əvvəl 264, eramızdan əvvəl 146-cı illər. Roma ordusunun hərbi quruluşu legion adlanırdı. Roma legionuna aiddir. Əsas gücü ağır silahlı piyadalardan ibarət idi. Zirih geyinir, nizə və qılıncla silahlanırdılar. Eramızdan əvvəl 3-cü əsrin 1-ci əsrində geniş işğalçı müharibələri başlayan Roma, cənubi İtaliyadakı Yunan şəhərlərini tutmaqla bütün İtaliyanı və yarımadanı özünə tabi edərək Aralıq dənizi hövzəsini ələ keçirməyə başladı. Romalılar onlar tabi etdikləri tayfaları parçala və hökmranlıq et siyasəti ilə idarə edirdilər. Romanın Sicilya adasını tutmaq istəyi Afrikanın şimalında Finikiyalılar tərəfindən əsası qoyulmuş Karfagen şəhəri arasında müharibəyə səbəb oldu. Eramızdan əvvəl 264, eramızdan əvvəl 146-cı illərdə fasilələrlə Roma ilə Karfagen arasında 3 dəfə bu müharibəsi baş verdi. Bu müharibələrin nəticələri Roma, Sicilya, Sardinia və Korsika adalarını işğal etdi. Eramızdan əvvəl 146-cı ilə Karfagen dağıdılaraq Romanın əyaləti elan edildi. Romanın Aralıq dənizinin qərb sahillərinin ağalığı bərqərar oldu. Roma eramızdan əvvəl 146-cı ilə Makedoniya və Yunanistanı, eramızdan əvvəl 1-ci əsrin ortalarında Suriyanı, eramızdan əvvəl 30-cu ildə isə Misri işğal edərək öz əyalətinə çevirdi. Şəhərlər ələ keçirildikdən sonra qarət üçün döyüşçülərin ixtiyarına verilirdi. Qalib sərkərdə triumfla Romaya daxil olurdu. İşğal olunmuş əraziləri canişinlər idarə edirdilər. Triumf, Romada qalib sərkərdərin qoşunları ilə təntənəli şəkildə Romaya daxil olması idi. Qladiator döyüşləri. Romalılar işğal etdiyi şəhərləri ələ keçirdikdən sonra əhalini qul edib satırdılar. Romalılar qulları danışan əmək alətləri adlandırdılar. Romada ən böyük qul bazarı Egey dənizində yerləşən Delos adasında idi. Çevik və güclü qulları xüsusi məktəblərdə silah işlətməyi öyrədir, onları bir-birlə vuruşmağa məcbur edirdilər. Belə qulları qladiator adlandırırdılar. Romada qladiator döyüşləri eramızdan əvvəl 3-cü əsrdən etibarən keçirilməyə başlandı. Qladiator döyüşləri bayramlarda arenada keçirilirdi.
Məğlub edilən, lakin sağ qalan qladiatorun taleyi tamaşaçılardan asılı idi. Əgər tamaşaçılar baş parmaqlarını qaldırarlarsa, məğlub olan qladiator sağ qalırdı. Və ya əksinə baş parmaqlarını aşağı salardılarsa, məğlub olan qladiator öldürülürdü. Gladiator sözünün mənası gladius, qılınc, yəni Romada güclü, çevik, bir-biri ilə vuruşmağa məcbur edilən qullar mənasını verirdi. Arena isə qumla örtülmüş mərkəzi döyüş meydanı idi və gladiator döyüşləri əsasən arenada keçirilirdi. Qrax qardaşlarının torpaq islahatı. Roma işğalları ölkədə qul axınının çoxalmasına və kəndlilərin müflisləşməsinə səbəb oldu. Kəndlərin torpaq əldə məhsulların təsərrüfatlarındakı qulların əməyi ilə yaradılan ucuz məhsullar rəqabət apara bilmirdi. Müflisləşmiş kəndlər öz hesablarına silah ala bilmirdilər. Bu da Roma ordusunun sayının azalmasına səbəb olurdu. Aqrar məsələnin kəskinləşməsi Romada respublika quruluşunun böhranının başlanğıcı oldu. Romada aqrar islahatı uğrunda mübarizəyə başçılıq etmiş Qrax qardaşları bu böhranı alardan qaldırmağa cəhd etdilər. Eramızın əvvəl 100 müasiri asrda üsyançılar üzüm tənəklərindən ördükləri nərdivanlarla gecə ikən sıldırım qayadan enərək Romalıları darmadağın etdilər. Senat üsyançılar qarşı Krasın başçılığı ilə yeni böyük ordu göndərdi. Spartak üsyançıları acından ölməkdənsə qılın zərbəsində ölmək daha yaxşıdır sözləri ilə müraciət edərək onları Krasın istehkamları üzərinə yürüş apardı. Eramızdan əvvəl 771-ci ildə Roma qoşunları ilə son döyüşdə Spartak həlak oldu. Kras ve Pompey Spartak üsyanını yatırdı. Roma İmperiya dövründə eramızın əvvəl 30, eramızın 395-ci illəri. Eramızın əvvəl 2-ci əsrin sonunda Romada peşəkar muzlu ordunun formalaşması səbəb oldu. Sərkərdələrin siyasi nüfuzunun güclənməsinə, hakimiyyətin əhəmiyyətinin zəifləməsinə. Spartak üsyanı respublika quruluşunun böhranını daha da kəskinləşdirmişdi. Bütün bunlar Romada respublika əsaslarında monarxiyaya doğru sürükləyən vətəndaş müharibəsinin başlanması üçün şərait yaratdı. Spartak üsyanı yatırıldıqdan sonra Romada hakimiyyət uğrunda mübarizə gücləndi. Mübarizə əsasən sərkərdələr Kras, Pompey və Yuli Sezar arasında gedirdi. Sezarın Romada konsulluq müddəti bitdikdən sonra Qalliya əyalətinə canişin təyin edildi. Sezar Qalliya canişin təyin edilərkən Qalliyanın yalnız cənubu Romalılara məxsus idi. Lakin Sezar bütün Qalliyanı Romaya tabi etdi. Bundan sonra Sezar Romada hakimiyyəti ələ keçirmək məqsədi ilə eramızdan əvvəl 49-cu ildə püş atılmışdır deyib Romaya doğru irəlilədi. Sezara qarşı hərəkət edən sənət qoşunlarına Pompey başçılıq edirdi. Sezar o qədər cəld hərəkət etdi ki, Pompey müdafiəni təşkil edə bilmədi. Sezarın qoşunları müqavimətsiz Romanı və bütün İtaliyanı tutdu. Beləliklə, eramızdan əvvəl 49-cu ildə Romada Sezarın diktaturası quruldu. Yuli Sezar Romada ali hakimiyyəti ələ aldıqdan sonra senat onu ömürlük diktator elan etdi. Sezar Romada respublikaya son qoymadı. Lakin Sezara padişah kimi ehtiram göstərilməsinin aşağıdakı faktlar sübut edir. Metropollar üzərində Yuli Sezarın şəklinin həkk olunması. Onun heykəllərinin Allahların heykəli ilə yanaşı qoyulması. Sezar Romada tək başına hakimiyyəti uzun sürmədi. Eramızdan əvvəl 44-cü ildə senatorlar Brutun başçılığı ilə Sezara suiqəst təşkil edərək onu öldürdülər. Romanın imperiyaya çevrilməsi. Sezarın qətlindən sonra onun varisi Oktavian ilə Antoni qüvvələrini birləşdirib Romada hakimiyyəti ələ alıb respublikaçıları məğlub edərək Roma dövlətinin idarə işlərini öz aralarında bölüşdürdülər. Razılığa görə Oktavian Romanın qərb əyalətlərini idarə edirdi. Antoni isə ölkənin şərq vilayətlərini idarə edirdi. Zaman keçdikcə Antoni ilə Oktavian arasında ziddiyyətlər müharibəyə səbəb oldu. Eramızdan əvvəl 31-ci ildə Antoni və Oktavian arasında həlləci döyüş, yəni aksi döyüşündə Antoni məğlub olaraq İskəndəriyyə şəhərinə qayıtdı. Eramızdan əvvəl 30-cu ildə Oktavianın qoşunları İskəndəriyyəni tutdu. Misir Romanın əyalətinə çevrildi. Oktavian Romanın şərq və qərb əyalətlərinin tək hakimi oldu. Beləliklə, Oktavian Romada hakimiyyəti ələ keçirdi. Senat Oktaviana Avqust, yəni fayda, mənfəət verən fəxri adını verərək onu Princeps, yəni birinci
Dövlət Şurasının başçısı elan etdi. Buna görə də Oktavian tərəfindən eramızdan əvvəl 27-ci ildə yaradılmış quruluş Prinsipat quruluşu adlandırdılar. Həmçinin Senat Oktavianı imperator titulu da verdi. Əvvəllər bu titul yalnız triumfla layiq görülmüş sərkərdələrə verilirdi. Onun vaxtından isə bu titul monarxiya tipli dövlətin başçısının tituluna çevrilmişdi. Odur ki, Oktavian Avqustun dövründən etibarən Roma dövləti imperiya adlanmağa başlandı. Eramızdan əvvəl 49, eramızdan əvvəl 30-cu illərdə Sezar ilə Pompey, həmçinin Oktavian Avqust ilə Antoni arasında baş vermiş vuruşmalar Romada vətəndaş müharibəsi adlanır. Oktavianın yaratdığı monarxiya zahiri respublika əlamətlərini saxlasa da bu quldarlıq sisteminin süqutunun qarşısını ala bilmədi. Roma imperiyasının süqutunu aşağıdakı amillər yaxınlaşdırdı. Qulların əməyinə əsaslanan təsərrüfatın böhranı, Xristianlığın yayılması və barbarların basqınları. Roma imperiyasının süqutunun qarşısını almaq üçün dominant rejimi quruldu. Roma imperatoru Mark Trajan hakimiyyəti dövründə Qaradənizdə Adriatik dənizi arasındakı torpaqları, Mesopotamiyanın Kiçik Asiyanı və Kilikiyanı, Səudi Ərəbistanın bir çox əraziləri işğal edildi. Parfiyaya yürüş edərək onun paytaxtı Ktesifon tutuldu. Lakin işğal olmuş ərazilərdə baş verən üsyanlar nəticəsində Trajanı geri qayıtmağa məcbur etdi. Trajana Parfiyanın işğalını başa çatdırmağa imkan vermədi. Roma imperiyası iki hissəyə parçalandı. Qərbi Roma, paytaxtı Roma olan Qərbi Roma imperiyası. Şərqi Roma, paytaxtı Konstantinopol olan Şərqi Roma imperiyası. Qərbi Roma imperiyası 5-ci əsrin əvvəllərində German tayfalarının, Qotların, Vandalların 5-ci əsrin ortalarında Attila'nın başçılığı ilə Hunların hücumuna məruz qaldı. Hunların hücumu zamanı Roma papası Attila'dan Romanın öz himayəsini almasını xahiş etdi. Attila bu təklifi qəbul edib Roma şəhərinə toxunmayaraq geri çəkildi. 455-ci ildə Vandalların Afrikadan İtaliyaya Roma şəhərinə yürüşü nəticəsində Roma şəhəri tutularaq 2 həftə qarət edildi. 10 minlərlə Romalı öldürüldü və ya qul edildi. O vaxtdan Vandal sözü vəhşi qəddar adamlara aid edilir. 476-cı German tayfalarının imperatoru taxtdan salınması ilə Qərbi Roma imperiyası süqut etdi. Qərbi Roma imperiyası süqut etməsi ilə Qərbi Avropada quldarlıq quruluşu dağıldı. Qədim dünya tarixi sona çatdı və orta əsrlər dövrü başlandı.